Hörmətli müştərilərimiz, hər vaxtınız xeyirli olsun. Sabunçu rayonu Bilgəh qəsəbəsi Əbülfəz Ağa məscidinin yaxınlığında Vişnovka Alballı bir bağ massivində 4 sot yarım torpaq sahəsinin üzərində inşa olunmuş 5 otaqlı kupçalı evimiz çox təcili satılır. Həyət zəhmət olmasa təqdim eləyin, mən sizə ətraflı məlumat verim. Vişnovka 1, deməli Əbülfəz Ağa məscidindən hardasa bir 700 metr aralı məsafədə yerləşir evimiz. Həmçinin Maşağı Bilgəh şossesindən də hardasa bir 1900 metr, 2 kilometrə yaxın məsafəsi var. Asfaltlı küçədir, qapıya kimi demək olar asfaltlı yoldur. Belə bir giriş qapısı var, rahat, yəni neçə dənə, 4-5 dənə maşını həyətə daxil eləmək olar. Bura belə bir terasdır. Dəyərli müştərilərimiz, ilkin olaraq qiymət 130 min manatdır. Real alıcıya endirim də var. Qaz, su, işıq, bütün kommunal xətləri mövcuddur. Burada başmaqlığı nəzərdə tutulub. Burada sanuzeli, istilik sistemi kombidir. Burada balaca bir xudmani mətbəximiz. Evimiz tam olaraq şəxsi tikilidir. Ümumi 150 kvadrat metrdir. Burada qonaq otağımız, otaqları çox genişdir. Burada bir yataq otağımız. Burada ikinci yataq otağımız. Həqiqətən də otaqları çox genişdir. Burada üçüncü yataq otağımız və dördüncü yataq otağımız. Hər tərəfə pəncərəsi var. Dəyərli müştərilərimiz, Bilgəhdə Vişnovka Alballı bir bağ massivində 4 sot yarım 150 kvadrat 5 otaqlı ev. Sənəd kupça torbanın çıxarışı var, evə də kupça almaq mümkündür. Qiymət 130 min manat, real alıcıya ev sahibi tərəfindən endirim də oluna bilər. Bu fürsəti əldən verməyin. Sağ olun, sağ olun.